Bu günlərdə daha dəqiq fevralın 28-də İsrail tərəfindən İrandakı qızlardan ibarət ibtidai təhsil məktəbinə hücumunu hər kəs pislədi. Elə biz də. Çünki müharibədən uşaqları uzaq tutmalıyıq desək də 115 uşaq olmaqla 163 nəfər dünyasını dəyişdi. Ancaq İrana edilən bu hücumu biz pisləsək də İranın özü bu addımı məhz Azərbaycan üçün atdı. Məlum olduğu kimi bugün günorta saatlarında Naxçıvana 2 dron hücumu oldu. Biri hava limanının terminalına, digəri isə məhz məktəb yaxınlığına düşdü. 2 nəfər isə xəsarət aldı. Aidiyyatı qurumlar, Xarici İşlər Nazirliyi, Müdafiə Nazirliyi, rəsmi qurumlar lazımi açıqlamanı verdi və İran tərəfinin bu hadisəyə məsuliyyəti üzərinə götürməli olduğuna və lazımi şəkildə izahat və açıqlama tələb edildi. İran tərəfindən nə kimi bir açıqlama olacaq, bunu bilmirik. Ancaq məsələ burasındadır ki, məhz İranın hazırda olduğu mövqeyə, vəziyyətə görə qonşu ölkələri bilərək və ya bilməyərək hədəf alması, regiondakı vəziyyətin sabitliyin pozulması və vəziyyətin daha pik həddə gələ bilmə ehtimalını daha çox artırır. Yəqin bir çoxlarınızın yadındadır. Qarabağ müharibəsi dönəmində məhz İran ərazisinə dron hücumu edildi və bu İran tərəfindən çox pisləndi. Lakin hadisənin Ermənistan tərəfindən edildiyi bilinəndən sonra İran tərəfi lazımı addımı, yəni susma mövqeyini saxlamışdı. Maraqlıdır. Bu hücum zamanı İranın reaksiyası necə olacaq? Bax, bunu zaman göstərəcək.